Vətən bizə babalardan əmanət yeri, övladlarımızın səadət yeri vətəndir. Dünənlə sabahımızın tarixçalnaməsi, vəsatət yeri. O bizə anadır, biz ona övlad. Əgər istəyirik şərəf, təmiz ad onunla alaraq nəfəsimizi, gəldiyimiz yeri gəl unutmayaq. Onu təkcə sevmək deyil sədaqət qorumaqdır əsas vəzifə sənət bir də çiçəklənib ucalsın deyə ona qulluq etmək vacibdir əlbət qəlbdən məhəbbəti əsla silinməz vətəndaş olanın ürəyi dinməz hətta vətəninə etdiyi xidmət qalsa gizli yəni olsa bilinməz arif tərifini vətənə deyr min dəfə söylesə bil yenə dəyər vətəni xətrinə dəysə də ona kin tutmaz həmişə bir dənə dəyər saxlamaz nə dövlət nə də var onu nə söz söhbət nə də əhd ilqar onu vətəni istəsə canını verər göylərə qaldırar bu vüqar onu